Salam dostlar. Dərsimiz davam edir. Keçən dərsimizdə biz dizayn hissəsini həll etdik və view binding'i də tanıtdıq. Həmin ekrandakı butonlara rahatçılıqla istifadə edə bilərik. İlk öncə biz ümumilikdə kodları yazacağıq və həmin kodlar əsasında da mövzunu başa salacağıq. Bizim əsas məsələ nə idi? Bizdə ekranda 3 dənə buton var idi. Həmin butonların biz on-click tanıtdıq və həmin butonları main activity-də yaratmaq lazımdır ki, ekranla görüntüləri tamamlansın. Yazıram fun, start, view edirəm, ekranla bağlantısını qururam. Artıq bizim birinci butonumuz tam hazırdır. İkinci butonu da edək fun, stop, view və üçüncü olaraq da fun, reset. Bizim artıq demək olar ekranla bağlantılarımız hazır oldu. Artıq ekrandan birbaşa kodlarımızı yaza bilərik. Bizə nə lazım? İlk öncə lazım ki, bizə bir dənə sayac olsun ki, yəni bir dəyişən tanıdırıq ki, bunu məsələn ilk olaraq nədən başlamalı? Bunu burada göstərir. Onun üçün mən bunu başda edirəm ki, bütün funksiyalarda hər bir yerdə onu ayrı-ayrılığında çağırıb istifadə edə bilim. Var, sayac yazıram və burada 0 qeyd edirəm. Yəni ekrandakı yazımız sıfırdan başlasın. Artıq birbaşa sıfırdan başlasın. Ondan sonra isə məsələn biz run eləyəndə artıq məsələn start verəndə bizim o sayımız davam eləsin. İkinci olaraq burada tanıdıram bizim buradakı baxın bu klasslarımızı. Klasslarımızın obyektlərini çağırıram, yaradıram ki, artıq bizim üçün problem olmasın. Burada yazıram latent var yazaq. Handler və ikinci olaraq da yazaq latent var rumble. Bunları tanıdandan sonra dostlar, biz ilk növbə bizim runnable'ımız hansı ekranda olmalı? Əsas ekran. Əsas ekranda olduğuna, ilk ekranda olduğuna görə mən bu runnable'ı artıq onCreate metodunun içərisində eləməliyəm ki, mənim əməliyyatım burada icra olunsun. onCreate metodu içərisində eləməyəndə adətən problemlər əməliyyat. İstər biz bunu startda da edə bilərik. Həmçinin də onCreate altındadır. Ən məsləhətlisi isə onCreate altında. İlk öncə biz handler'ın belə obyektini yaratmışıq və handler'ı işə salmaq istəyirik. Handler'ı işə salmaq üçün burada çox sadədir. Handler yazırıq və burada handler qeyd edirik Android və bunun içərisində belədir. Handler bu həmin bu metod, bu class artıq deprecate olmuş. Yəni artıq bunun işlənməsi çıxmışdır. Yəni bunun yerinə başqa bir belə deyək ki, kod gələcək və bunu göstərirlər. Lakin biz hələ ki bundan istifadə eləyirik. Burada looper, getmain looperdən istifadə edəcəyik. Yəni bunun handler'ın çox elə dərinliyə getməyə, handler'ın burada iş prinsipi runnable'ı işə salmaqdır. Yəni runnable'ı işə salmaq üçün bir dənə handler'dan istifadə edirik. Artıq biz istənilən yerdə handler'ı çağırıb runnable'ı işə sala bilərik. İkinci olaraq isə burada yaratdığımız runnable'ı yazırıq və burada bərabərlik qoyuruq, object yazırıq. Object yazanda baxın eyni countdown timer'dəki olduğundakı kimi burada da həmin bizim bu runnable'ımız mücərrəd bir klassdır. Yəni bunu biz istifadə etmək üçün obyektdən istifadə edirik və içərisində də burada yazırıq runnable. Runnable yazanda baxın onun içərisindəki hazır olan metodları artıq bizim burada ekranımızda göstərə bilir. Bizim buradakı əsas vəzifəmiz nədir? Biz məsələn runnable'ı işə salanda sayacımız bir artsın. Bunun üçün sayac yazıram. Operator dərslərində məsələn mən bunu sayac yazıb üzərinə 1 də gələ bilərəm. Bu cür yazılım biraz yanlışdır. Yəni özü də gördüyünüz kimi məsələn burada yanlış göstərir. Bunu məsələn sayac yazıb baxın bu cür qaydada etməliyim. Bu daha clean kod sayılır ki, daha səliqəli görsənir. Yəni məsələn o da işləyir, bu da işləyir. Lakin bunun yazılımı daha sadədir və daha rahatdır. İkinci olaraq isə mənim buradakı sayacın içərisində məsələn mən bu elə bir işi, handler'ı burada işə salacaq. Burada qeyd edirəm ki, artıq handler nöqtə qoyuram. Baxın, bunu işə salmaq üçün məndən belə bir şey istəyir. Post və post delete. Bax, post delete istəyəndə bu mənə bildirir ki, yəni bunun içərisindəki hərəkət hansı saniyə, hansı civarda olsun. Bunu etmək üçün artıq məsələn mən burada məsələn post delete məsələn tıklayıram və içərisində qeyd edirəm ki, nəyim işləsin? Runnable'ım işləsin və hansı aralıqda işləsin. Baxın, burada mənə göstərir, hansı aralıqda işləməli. Burada qeyd edirəm, məsələn, min. Yəni 1 saniyədən 1, yəni buradakı hərəkət artsın. Və sonunda isə
Baxın dostlar, bizim ekranda olan məlumatımız, bunu run eləyək. Ekranda olan tablomuz bu cür qaydadadır. Düzdür? Mən indi tutalım ki, burada qeyd eləsəm ki, məsələn, belə bir şey yazaq, daha aydın olsun. Finding yazıram, nəticə text və text qeyd eləyirəm. Burada da yazıram ki, mütəzəssəsində vaxt, bir nöqtə, dollar işarəsi sayacaq. Baxın dostlar, mən bunu işə salanda məndə ekranda yazı sıfırdan başlayacaq. İlk olaraq bu cür qaydada eləyirəm. Ondan sonra bu biraz üzərində əməliyyat aparıb bunu daha da gözəlləşdirmək istəyirəm. İlk olaraq məsələn biz bunu işə salmaq istəyirik. Bunu işə salmaq üçün bizim onStart metodundan artıq istifadə etməliyik. Bax bu funksiyadan istifadə etməliyik ki, oradakı bizim işimiz, yəni start verəndə buradakı zaman hərəkət eləsin. Onun üçün mən burada yazıram handler. Baxın, handler'ın bir dənə işi ancaq runnable-ı işə salmaq. Baxın, burada artıq mən postu qeyd edirəm. Və postu qeyd edəndə içərisində runnable yazıram. Yəni mənim hansı işim başlasın işə düşməyə? Runnable. Runnable metodumu bax burada bunun köməkliyi ilə, bax bu əmrin köməkliyi ilə işə salıram. Bundan sonra isə ekranda yazıram ki, binding yazıram nəticə. Burada belə bir şey olsun. Binding butonumuz bir dəfə, baxın mən indi məsələn bunu işə salıb run eləyim. Baxın dostlar, mən bunu işə salanda artıq burada gördüyünüz kimi məsələn 1-dən 2-dən başlayır. Biz bu problemi həll eləyəcəyik. İkinci olaraq mən startı 2 dəfə tıkladıqda baxın görürsünüz sürəti artdı. Yəni mən nə qədər tıkladıqda bunun sürəti artır, artıq saniyələrimiz üzür. Çünki eyni belə deyək, daxilində əlavə belə deyək ki, bu start düyməsini aktivləşdirir. Bunun iş əməliyyatını dayandırmaq və normal qaydada işlənməsi üçün biz ilk öncə start düyməsini, yəni yalnız bir dəfə tıklanan etməliyik ki, bunu biz bir dəfə tıklayanda ki, burada əməliyyat bir dəfə görünsün. Bunu etmək üçün bax burada sadə bir üsulla qeyd edirik ki, binding yazırıq buton start. Bax belə bir metodum var. Is enable. Və bunu artıq bunu elə bir start edəndən sonra biz nə etməli istəyirik? Bunu istəyirik ki, start olandan sonra artıq bunun içərisində false olsun. Yəni öz əməliyyatını dayandırsın. Baxın mən indi bunu run eləyəndə artıq mən start düyməsini tıklayanda görürsünüz bunun iş əməliyyatı dayanmış olur. Yəni mən burada nə qədər tıklasam da üzərinə, yəni burada heç bir əməliyyat görmür. Normal şəkildə saniyələrini yazır. İkinci əsas önəmimiz isə bizim o yuxarıda görsənilən proqramı bir də run edeyim. Yuxarıda görsənilən bax bu forma. Mən istəyirəm ki, bax sayım bunun içərisinə keçsin. Yəni saniyələr burada artıq dəqiqələri keçəndə bu forma. Bunun üçün əlavə bir funksiya yazıram. Yazıram belə bir şey ki, format timer yazaq. Və içərisində belə bir şey yazaq. Second bir nöqtə int tipində olsun və bizə geri dönüm də string tipində. Və burada da return edirəm. Və içərisində burada qeyd edirəm ki, faiz, məsələn 0,2D və burada bir dənə də faiz qeyd edirəm ki, burada 2 nöqtə olmalıdır. 0,2D. Bunlar dostlar, təqribi bir müddət sonra sizin yadınızda qalacaq. Yəni standartlar var ki, bunun yəni kənara çıxması yoxdur da. Ancaq məsələn biz bu cür formada görsənməyini istəyiriksə, ancaq bax bu cür koddan istifadə edirik. Və ondan sonra içərisində yazıram format və formatın da içərisində second böl 60 yazaq. Belə bir şey, yəni zamana görə olsun. Və ikincisi isə second 60 olsun. Və bunu eyni bu prinsipi burada iş əməliyyatı burada görsənməsi üçün mən burada yazıram dollar bəzəkli mötərizə format timer və içərisində sayacımızı qeyd edək. Və burada da eyni prinsiplə artıq işləyəcək. Baxın dostlar, indi mən bunu run eləyirəm. Görün necə dəyişir. Artıq start düyməsini tıklayanda baxın səliqəli şəkildə bax buradakı yazımız bax timer kimi görsənir. Yəni bu bayaqçına baxanda daha gözəl. Yəni biz artıq application-ı yazanda adətən yəni bu üslubda olur da. Yəni qanun qaydalar budur. Yəni sizin burada əsas vəzifəniz
istifadəçilərin məmnuniyyətidir. Yəni siz proqramı elə yazmalısınız ki, sizdən proqramınızdan istifadə edən insanlar heç bir çətinlik çəkməməli. İkinci bizim əsas məsələmiz artıq biz bunu start düyməsini tıklayanda stop düyməsini tıklaya bilərik. Bunun üçün isə yenə də gəlirik stop funksiyasına və burada bu cür qaydadan istifadə edirik. Handler və içərisində remove callback. Remove callback deyəndə buradakı əməliyyatı dayandırmaq istəyirəm. Yəni içərisindəki əməliyyatı remove eləmək istəyirəm. Yəni geri dönüşümüz artıq dayansın. Və içərisində yenə runnable-ı işə salıram. Runnable-ı işə salandan sonra isə artıq mənim buradakı əməliyyatım nə olmalıdır? Start düyməm aktivləşməlidir. Bunun üçün yenə də binding yazıram və içərisində binding buton startı qeyd edirəm. Is enable. Bunu da edirəm true. Yəni mən artıq məsələn stop düyməsini tıklayanda buradakı mənim düyməm aktivləşsin. Yenə bunu run eləyək. Həmin dəyişikliyi artıq ekranda görə bilərik. Start düyməsini tıklayıram. Baxın bizim əməliyyat burada başladı. Stop düyməsini tıklayıram. Bu aktivləşdi və istənilən vaxtı yenə start düyməsini tıklayıb buradakı saniyələri davam edə bilərəm. Stop düyməsini tıklayıb dayana bilərəm. Start yeri məsələn tutalım ki, runnable-ın əsas özəlliyi nədən ibarətdir? Məsələn mən burada proqramı məsələn keçmişəm digər fotolara və yaxud da başqa səhifələrə. Oradakı mənim əməliyyatım baxın dostlar davam edir. Burada mən məsələn artıq bura girəndə görürsünüz yenə saniyələr ekranda davam edir. Runnable-ın əsas funksiyası odur. Yəni arxa bazada, arxa fonda öz əməliyyatını davam edir. Bunu adətən biz coroutines-lər keçəndə, thread-lər haqqında ümumi məlumatlar keçəndə bunun məntiqini tam olaraq anlayacaqsınız. Yəni biz hər hansı bir application yazanda, hər hansı bir əməliyyat görəndə biz ekrandakı belə deyək, əsas işimizi dayandırmaya bilərik. Yəni bəzi işlər var ki, biz istəyirik ki, yəni biz həmin applicationdan çıxsaq da, oradakı bizim yükləməmiz və yaxud da hər hansı bir məlumatlarımız işləsin. Bax o zaman biz bu funksiyalardan istifadə edəcəyik. Və əsas məsələ olaraq da reset düyməsidir. Resetdə isə artıq biz nə etməliyik? Resetdə də eyni qaydada handler remove callback edirik və içərisindəki runnable-ı işə salırıq. Yəni buradakı bu tam olaraq işini dayandırsın və burada sayacı qeyd edirəm və istəyirəm ki, biz reset tıklayanda artıq buradakı məlumat mənə 0 kimi gəlsin. Və sonunda isə buradakı məlumatı qeyd edirəm. Binding nəticə text və burada da bizə olsun vaxt 2 nöqtə dollar işarəsi. Bəzəkli mörtəzə format timer sayac. Baxın dostlar, indi artıq mən proqramımızı run eləyirəm. Burada start düyməsi tıklayıram. Proqram normal şəkildə işləyir. Stop'u tıkladım, dayandı. Reset düyməsi tıkladıqda artıq buradakı əməliyyat öz işini bitirdi. Yenə start düyməsi tıklayıram. Yəni artıq burada yenə əməliyyat davam edir. Stop da tıklayanda yenə işimiz olduğu kimi davam edir. Yəni bizdə artıq proqramımız, applicationımız tam hazır vəziyyətdədir. Sadəcə burada əlavə olaraq öyrəndiyiniz format timerdir. Yəni formatlar necə yazılmalıdır? Burada biz əlavə format timerdən başqa, məsələn, istədiyimiz başqa funksiyalarda da yazacağıq. Müəyyən digər applicationlar yazanda orada öyrənəcəyik. Yəni müxtəlif bu cür üslublar var ki, biz bunlardan mütəmadi olaraq istifadə edirik. Həmçinin də burada əsas öyrəndiyimiz funksiya ondan ibarət ki, runnable bizdə əsas əməliyyatı başlayır. Handler isə runnable-ı işə salır. Runnable-ın mücərrəd bir klassdır. Yəni biz bunu çağıran zaman obyektini yazırıq və həmin obyektini yazdıqdan sonra bunu override edəndə içindəki funksiyalar işə düşür. İşə düşdükdən sonra artıq bizim buradakı sayacımızın dəyərini artırmış oluruq. Yəni hər dəfəsində bu işə düşəndə artıq bir sayacın dəyəri artsın. Və içərisində handler-ı işə salırıq. Handler-da bizdə orada işə salır ki, hər bir saniyə ərzində sayacın dəyərini 1% artır. Və buradakı məlumatı da ekranda göstərmiş oluruq. Yəni çətin heç bir şey yoxdur. Sadəcə dərsləri ardıcıl izləyin. Mən maksimum dərəcədə dərslərin daha başa düşülür formada yazılmağını istəyirəm ki, sizlər də bunu tam olaraq anlaya biləsiniz. Dərsi bəyəndinizsə like etməyi unutmayın. Kanalımıza abunə olun. Kanalda abunə olanların sayı çox azdır. Yəni sizlərdən istərdim ki, öz dostlarınızla, yoldaşlarınızla bunu paylaşasınız. Yəni ən azından
kimlər ki, həqiqətən proqramlaşdırma öyrənmək istəyirsə, yəni bu dərslərdən bəhrələnə bilər. Yəni buradakı məlumatlar dostlar, biz məsələn Flutter-da da və yaxud da ki Swift-də də və yaxud da ki digər proqramlaşdırma dillərində də baza olaraq hamısında eyni üslubda, eyni qaydada öyrənilir. Azərbaycan dilində bunun öyrədilməsi yoxdur. Ona görə də siz dostlarınızla, bəzi dostlar həqiqətən də məlumatı yoxdur ki, hal-hazırda belə bir dərslik var. Facebook səhifələridir və yaxud da YouTube-da da müəyyən problemlər var ki, məsələn, müəyyən abunəçi sayı böyük olan insanlar, yəni müəyyən reklamlar üçün pul istəyirlər, nə istəyir. Mən də bunları sizlər üçün tam olaraq təmənnasız edirəm ki, sizlər bundan bəhrələnə biləsiniz. Ona görə də sizlərin köməkliyi mənə çox vacibdir ki, sizlər öz dostlarınızla, tanışlarınızla, ətrafda olan insanlarla kanalın abunəçi sayını artırağın, bəyənilməsini çoxaldağın və hər bir mövzu haqqında istərdim ki, bir komment yazasınız. Xoşunuza gəldisə bir məlumat verəsiniz. Yox, əgər bir dəyişiklik istəyirsinizsə, yenə də məlumat verə bilərsiniz. Sağ olun, gələn dərs görüşənədək.